Dövlət Su Ehtiyatları Agentliyinin Agentliyinə tabeli qurumlar Azərsu və Melorasiya və Su Təsərrüfatı ASC-lərdə gözlənilən ixtisarlar iyun ayının 24-25 tarixlərindən aparılacaq. Deməli, Azərsu və Melorasiya Su Təsərrüfatı ASC-də hər iki qurumun yerli təşkilatlarında maşın və mexanizmlərin inventarizasiyası işləri yekunlaşıb, hansı oxşar şöbələr idarə etmədə optimallaşdırma üçün birləşdiriləcəksə artıq müəyyənləşib. Prosesdə başlanacaq təqdirdə Azərsu və Melorasiya və Su Təsərrüfatı ASC-də çalışan şəxslərin 10%-ə yaxının ixtisara düşəcəklərini gözləmək mümkündür, deyə məlumatda bildirilir. Bilirsiniz, Azərsu ilə Su Melorasiya İdarəsinin Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyinə verilir. Yeni bir qurum yaratdılar, agentlik yaratdılar və bu Azərsu ilə Melorasiya və Su Təsərrüfatı ASC-nin həmin agentliyin tabeliyinə verdilər. Təbii ki, birləşəndə oxşar olan qurumlar ləğv olunacaqdır. Yerdə qalan adamlar hamısı ixtisara düşəcəklər. Bu da o deməkdir ki, hər iki təşkilatda çalışanların sayını nəzərə alsaq ki, bir neçə min nəfərdən yuxarıdır. 10% də kifayət qədər ciddi bir rəqəm eləyəcəkdir, dostlar. Kifayət qədər ciddi bir rəqəm. Yeni işsizlər ordusu əmələ gələcəkdir. Təbii ki, Azərbaycan Statistika Komitəsi ilə Sosial Müdafiə Nazirliyi, Dost Agentliyi, bu millətin dostu kimi özünü sırayan bu agentlik, yenidən müqavilə şərtləri daxilində məşğulluq, yenidən müqavilə şərtləri ilə, ki, müvəqqəti müqavilələrlə həmin adamları güya işə götürəcəklər, bir aydan sonra statistik rəqəm verəcəklər ki, artıq ölkədə əlavə 10 min adam işlə təmin olundu və sonradan bir neçə aydan sonra həmin adamların müqaviləsi ləğv olunacaq və vətəndaşlar küçədə qalacaqlar. Bu da Azərbaycan hökumətinin apardığı iqtisadi və sosial siyasətin təzahürü.